Bismillahirrahmanirrahim. Elhamdu ve senalillahi rabbil alemin. Rabbi şrahli sadri ve yessirli emri ve hlul ugdeten min lisani yefkahu kavli. İmam Sadık aleyhisselam buyurur. Mümine yaraşır ki 8 hislete sahip olsun. Birinci, ağır hadiseler karşısında vugarlı olsun. İkinci, bela müqabilində səbirli olsun. Üçüncü, neymətə qərq olanda şükr eləsin. Dördüncü, Allahın ona bəxş elədiyi rüziyə qanı olsun, istər çox olsun, istər az olsun. Beşinci, düşmənlərə belə zülüm və haqsızlıq eləməsin. Altıncı, öz vəzifə və gücündən artıq dostların yükünü öhdəsinə götürməsin. Yeddinci, bədəni Allah yolunda əzab və əziyyətdə olsun. Səkizinci, insanlar onun əlindən amanda, yəni rahatlıqda olsunlar. Həqiqətən, elm müminin dostudur. Hər bir mümin gərək özünə gözəl dost seçsin. Səbr onun vəziridir, əqil dəstəsinin əmiridir, mülayim rəftar müminin qardaşıdır və xeyrxahlıq isə mümin olan şəxsin atasıdır. Birinci sifətdə ki, mümin ağır hadisələr qabağında, yəni müqabilində vüqarlı olmalıdır. İstər insan mümin olsun, istər qeyri-mümin olsun, həyatda bir sıra gözlənilməz çətinliklərlə insanlar üzləşirlər. Bu, hər bir insanın həyatında baş verir və qaçılmaz bir əməldir. Belə bir şəraitdə özünü insan itirib tapsızlıq göstərərsə, sözsüz bu onun dərdini heç vaxt sağaltmaz və çətinlikləri də belə bir halla mümkün deyil ki, insan aradan aparsın. Əksinə, təfəkkür qüvvəsini əldən verərək çətinlik üstə çətinlik artırar. Necə ki, Mövla Müttəqi Həzrəti Əleyhissalam buyurur, bəla gələndə bəla səbirliyə birdir, səbirsizə ikidir. Əgər insan səbir edərsə, həqiqətən böyük mükafat və böyük nailiyyət əldə edə bilər. Yenə Mövla Müttəqi Həmmam xütbəsində buyurur ki, təqvalı insan çətinliklərdə vüqarlı və dözümlü olur, acı anlarda isə səbirli olur. Necə ki, Mütəala Allah bir neçə peyğəmbərə bir neçə yerdən bəraat verdi. Məsəl üçün, Həzrəti Yunusə balığın qarnından bəraat verdi. Həzrəti İbrahim ə.səlama Nəmrudun odundan bəraat verdi. Həzrəti Yusufə iki dəfə bəraat verdi. Bir qardaşların atdığı quyudan, bir də Züleyxanın atdığı zindandan. Həzrəti İbrahimə bəraat verdi. Mütəala Allah Nəmrudun odundan. Həzrəti Musaya bəraat verdi, Fironun zülmündən hansı ki əsasını vurdu, dəniz yarıldı və Allah onun üçün yol açdı. İki dənə şeyin əsasında bunlara bəraat verdi. Bir səbr, bir də təqvanın əsasında. İkinci sifətdə mümin bəla müqabilindəki səbirli olmalıdır deyəndə, səbirli olmaq müminin başlıca xüsusiyyətlərindən biridir. İmam Sadıq ə.səlam buyurur ki, səbr İmanın başıdır. Səbrin imana nisbəti başın bədənə olan nisbəti kimidir. Yəni, səbirsiz insanın heç vaxt imanı olmaz. Bəzən görsən, insan bir dəqiqəlik qəzəbini bir dəqiqəlik səbrlə əvəz edə bilsə, həqiqətən insan böyük nailiyyət əldə edə bilər və sonda da elədiyi həmin o səbirsizlikdən peşiman olmaz. Səbirsiz insanın da ona görə deyirlər ki, heç zaman imanı olmaz. Baş aradan getdikdə necə ki, səbrin imana nisbəti, başın bədənə nisbəti kimidir deyilir. Baş aradan getdikdə bədən də aradan gedir. Necə ki, səbir aradan gedərsə, mütləqdir ki, iman da aradan gedər. Səbir aradan qalxandan sonra İman da aradan gedər. İnsan mütləqdir ki, səbirli olmalıdır və Mütəala Allah Quran-ı Kerimdə də buyurur, İnnəllaha ma'əs-sabirun. Həqiqətən Allah səbirlərləndir.
Ve diğer ayda buyuruyor ki Allah sabirleri sevir ve yine Mevla Müttaki Hazreti Ali Aleyhisselam özü buyurur ki insanın sabirle çatdığı məqsede başka heç bir yolla çata bilmez. Üçüncü buyurur, mümin nimete qərq olduqda şükür edir. Yani bir şey ki insana Allah tarafından bir nimet əta olunarsa insan onun şükrünü mütləq yerinə yetirməlidir. Rahatlık ve şadlık zamanı dildə şükür etmək kifayet etmez. İnsan yani fəqət təkcə dildə pərvərdigar arasına şükür olsun deməklə kifayetlənməməlidir. İnsan əksinə hər hansı bir neymətin şükrünü, həmin neyməti Allah Taala'nın təyin etdiyi yerlərdə xərc etmək və işlətməklə şükürün bədəlini ödəməlidir. Şükür yani təkcə dildə deyir, insan əməli ilə öz şükrünü öz Rəbbinə yerinə yetirməlidir. Necə deyirlər? Güclünün şükrü güçsüzün əlindən tutmaqdır. Hazreti Aleyhisselam yine Nəhcü Bəlağada buyurur ki, həqiqətən Allah Taala'nın her bir nimette şükür hakkı var ki, her kim onu yerine yetirse Allah həmin o nimeti onun için artırar. Bəzən görsən insanlar rüzilərin azlığından şikayet edirlər ki, mənim rüzüm azalır, rüzü de bir zaman azalır ki, insan ne kadar şükür duyğusunu azaldarsa bir o kadar da insanın rüzisi azalmış olur. Kim o haqqı yerinə yetirməkdə səhlənkarlıq etsə, Allah həmin neyməti məhv olmaq və əldən çıxartmaqla insanı cəzalandırır. O həzrət başqa bir hədisdə buyurur ki, alimin öz elminə şükrü ona əməl etməsi və elmini layiq olanlara öyrətməsidir. Əgər bir alimin elmi varsa, o alimin elminin, yəni şükrü onu yaymaqla yerinə yetirilir. Əgər yaymazsa, həmin alim də demək olar ki, Allah'a naşkür olanların sırasında karar tutmuştur. Dördüncü buyurur, mümin Allah'ın verdiği rüzüye qanidir. Yani ister çok olsun, ister az olsun, mütləq şekilde mümin ona qanı olacak. Yine İmam Sadık Aleyhisselam başka bir hadiste buyurur ki, her kim Allah'ın ona verdiği rüzüye qanı olsa, insanların ehtiyatsızlığı ve qənisi olacak. Necə ki bir nəfər İmam Rıza Aleyhisselam yanına geldi, ondan nəzir istedi ve imam çıxartı ona bir salxım üzüm verdi. Həmin o şəxs üzümü imama geri qaytararaq, mən səndən başqa bir şey istedim ve naşkül elədi, üzümü imamdan qəbul eləmədi. Digər bir şəxs geldi, imamdan yenə nəzir istedi, imam götürdü, ona həmin o salxım üzümü verdi ve həmin o şəxs başladı Allah'a şükür eləmək ki, Pərvərdigarı bugün mənim rüzümü çatdırdın mənə. O kadar şükür elədi, hətta yazırlar ki, əgər İmam Rıza Aleyhisselam saxlayan olmasaydı, hətta belə əynindəki o libası da çıxardı verirdi. Nə üçün? Bircə onun ona çatan rüzinə qanı olduğuna görə. Sonra buyurur ki, mümin düşmənlərə zulüm və haqsızlıq eləməz. Əgər bir insan mümindirsə, heç kimə zulüm və heç kimə qarşı da haqsızlıq etməz, hətta düşməni olsa belə, insan düşməni də belə ədalətlə rəftar eləməlidir. Çünki bu, müminin xüsusiyyətlərindəndir. Mümin dostlarına zulüm və haqsızlıq etmədiyi kimi düşmənlərə də bunu eləməz. İmam Baqir əleyhissalam belə buyurur ki, dünyada olunan zulüm ahirətin zülmətləridir. Hətta əgər bir insan nahaqdan belə kiməsə zulm eləyərsə, bir məzlumə zulm eləyərsə və o insan da yadında saxlasın ki, məzlumun qisas aldığı gün zalimin zulm elədiyi gündən qat-qat şiddətli olacaq. Peyğəmbər sallallahu aleyhi və aleyhi və sallam belə nəql edir ki, üç xislətə sahib olan şəxs imanın xüsusiyyətlərini kamilləşdirir. Birinci odur ki, razı olduğu halda batilə yönəlməyən. İkinci, qəzəb halında qəzəbi onu haqdan çıxarmayan. Üçüncü, qüdrəti çatdıqda haqqı olmadığını özünə götürməyən. Yəni, bir insan ki bir yükü daşıya bilməzsə, gərək həmin o yükün altına girməsin. Altıncı odur ki, mümin öz vəzifə və gücündən artıq dostların yükünü öz öhdəsinə götürməz. Mərhum Əllamə Məclisi bu cümlənin mənası ilə bağlı üç ehtimal irəli sürür. Birinci buyurur ki, mümin dostlarına görə başqalarına zülm və haqsızlıq eləməz. Yəni, öz dostunun haqqını bərpa eləmək üçün başqa naqiz işlərə heç zaman əlini uzatmır. İkinci, onların günah və xətasını öhdəsinə götürməz.
adətən görürsən dostu günah eləyir, dostunu xilas eləmək üçün onun xətasını və yaxud onun günahını zöhdəsini götürür, buna yalandan hətta şəhadət verir belə. Sonra buyurur ki, haram işə qurşanmağı misal göstərməz heç vaxtı, yəni bu işlərə mümin olan şəxs yol verməz. Üçüncü, gücü çatmayan işi öz öhdəsinə götürməz. Ümumiyyətlə, mümin dostluqda heç zaman ifrata varmaz və orta mövqədən çıxmaz. Başqa sözlə, müminin dostluğunun təməli nəfsani istəklər yox, Allahın razılığı olmalıdır. Bəlkə də rəvayətlərdə qeyd olunan Allaha xatir sevmək və Allaha xatir nifrət bəsləmək ifadəsinin mənası elə budur. Yəni, insan hər dəfə də biz bunu qeyd edirik ki, nə iş görsə insan Allah üçün eləməlidir. Yəni, qürbət məqsədinə insanın dostluğu da, düşmənçiliyi də, insanın sevinci də, insanın kədəri də, insanın bütün hal və hərəkətlərində Allahın razılığı olmalıdır. İmam Sadıq ə.səlamdan nəql olunan bir hədisdə buyurulur, həqiqətən imanın ən möhkəm və qırılmaz ipi Allaha xatir sevmək, Allaha xatir nifrət bəsləməkdir. Allaha xatir qəzəblənmək, Allaha xatir əta etmək və Allaha xatir bir işin gerçəkləşməsinə mane olmaqdır. Yeddinci, mömin bəndə öz bədənini Allahın yolunda əzab əziyyətə salar. Yəni, bu cümlənin zahiri mənası odur ki, mömin fərqi baxımdan hər gün vacib və müstəhəb ibadətlər yerinə yetirdiyi zaman, yəni öz bədənini zəhmətə salar, qatlaşdığı hər bir, yəni Allahın yolunda əzab onun üçün xoş olar və istəyər ki, onun bədəni daim Allahın yolunda əzab və əziyyət çəksin. Yəni, ictimai baxımdan da başqalarına yardım etmək və dərdinə qatılmaq, kimsəsizlərin qayğısına qalmaq və onların çətinliklərini aradan qaldırmağa səy göstərməyi öz vəzifəsi bilir ki, bu da onun əzab əziyyətinə səbəb olur. Hətta müminin belə bir xüsusiyyəti var ki, Mütəala Allah buyurur, əgər hər hansı bir şəxs bir nəfərin sıxıntısını, bir mümin məsəl üçün bir nəfərin sıxıntısını aradan qaldırarsa, Allah da qiyamət günündə onun sıxıntılarını öz qüdrət əlindən aradan aparar. Allah Teala Quran-ı Kerimdə Peyğəmbəri vəsf edərək buyurur ki, həqiqətən Yunus Sürəsinin 128-ci ayəsində həqiqətən sizə mələklər və cinlərdən deyil, özünüzdən olan Peyğəmbər gəlib ki, sizin əziyyət və zərərə düşməyiniz ona ağırdır. O sizi iman gətirməyinizi və kamala çatmağınızı çox istəyir və möminlərə qarşı çox mərhəmətli və mehribandır. 8-ci odur ki, insanlar möminin əlindən rahatlıqda olarlar, nə onun dilindən, nə onun əməllərindən heç vaxtı çəkinməzlər. Adətən görsən, insanlar insanları dillərindən incidirlər, hətta mömin olan şəxsləri də görürsən, baxmayaraq ki, ibadət edirlər, həmin o şəxslər öz dilləri ilə başqalarına əzab verirlər. Allah da buyurur ki, vay o şəxsin halına ki, bir nəfər onun dilindən qorxar və onun yəni acı olan sözlərindən ehtiyat edir və ondan həzər edir. Mömin heç kimi incitməz və çətinliklərdə belə hər kəsə yardım edər. Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləmdən nəql olunan bir hədisdə də belə buyurur ki, sizin möminin mömin adlanmasının səbəbindən agah edinmi? Ərz elədilər, bəli, biz istəyirik ki, bundan agah olaq buyurdu. Səbəbi odur ki, insanların can və malları onun əlindən əminamanlıq və rahatlıqdadır. Mömin əgər bu xislətlərə sahib olarsa, o həqiqətən mömindir. Yox, əgər bu əməllər ondan uzaqdırsa, sadəcə həmin insan mömin kəlməsini öz üstünə yapışdırmış və onu gəzdirməklə kifayətlənir. Allah bizləri həqiqi möminlərdən qərar versin inşallah. Assalamu aleykum və rəhmətullah və bərəkatuh.